Salyan rayonunda Vətən müharibəsinin 20 yaşlı şəhidi dəfn edilib. Reportun Aran bürosu xəbər verir ki, rayonun Şorsulu kənd sakini 2000-ci il təvəllüdlü şəhid Abbasov Əvəz Maas oğlunun nəşi doğulduğu kənd qəbrəstanlığında torpağa tapşırılıb. Dəfn mərasimində şəhidin yaxınları ilə yanaşı Salyan rayon icra hakimiyyətinin rəhbərliyi, hüquq mühafizə orqanlarının əməkdaşları, ictimaiyyət nümayəndələri iştirak ediblər. Qeyd edək ki, Əvəz Abbasov müddətdən artıq hərbi xidmətdə qulluq edirdi. Allah rəhmət eləsin.